Bakıda məktəbli qız itkin düşüb. Məlumata görə hadisə paytaxtın Sabunçu rayonunda baş verib. Sabunçu rayon Bakıxanov qəsəbəsi Xas Məmmədov küçəsi ev 3 mənzil 18-də yaşayan 2000-ci il təvəllüdlü Məmmədova Məryəm Şükür qızı aprelin 23-də 4 saylı musiqi məktəbindən həmin məktəbdə işləyən anası Əsməgül Məmmədovanın yanından çıxaraq itkin düşüb. Məryəm Məmmədova Bakıxanov qəsəbəsində fəaliyyət göstərən 169 saylı orta məktəbin 11-ci sinif şagirdidir. Faktla bağlı araşdırmalara başlanılıb.